Hər gün hava haqqında məlumat almaq istəyirsinizsə kanalımıza abunə olmağı və videonu bəyənməyə sizdən xahiş edirik. Azərbaycanda aprelin üçün gözlənilən hava şəraiti açıqlanıb. Milli Hidrometeorologiya Xidmətindən verilən məlumata görə Bakıda və ətraf şəhərlərdə hava şəraitinin dəyişən buludlu olacağı, ara bir tutulacağı, gün ərzində əsasən yağmursuz olacağı gözlənilir. Lakin gecə və səhər bəzi yerlərdə yağış yağacağı ehtimalı var. Şimal-qərb küləyi səsəcək Havanın temperaturu gecə 4-6 dərəcə C, gündüz 12-16 dərəcə C olacaq. Atmosfer təzyiqi 760 mm H2O-dan 765 mm H2O-nə yüksələcək. Nisbi rütubət 65-75% olacaq. Azərbaycanın rayonlarında hava əsasən yağmursuz olacaq, lakin axşam bəzi yerlərdə ara bir yağıntı olacağı ehtimalı var. Bu gecələr də ara bir duman olacaq, mülayim şəküləyəcək. Havanın temperaturu gecə 4-8 dərəcə isti, gündüz 13-18 dərəcə istidir. Dağlarda gecə 5-10 dərəcə aşağıda, gündüz 0-5 dərəcə aşağıda olacaq.